24 Müdafiə Nazirliyinin bugün olan məlumatına əsasən xəbər verir ki, düşmənin döyüş texnikaları məhv edilir. Şuşa istiqamətində düşmənin mühasirəyə alınan qüvvələrinin məhv edilməsi əməliyyatı davam edib. Noyabrın 9-da Laçın-Şuşa yolu üzərindəki Zarslı kəndi yaxınlığında mühasirədən çıxmaq məqsədi ilə bölmələrimizin üzərindən hücum etməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinin bir tankı və bir PDM-i zərbə pualları vasitəsilə məhv edilib. Həmin anları əks etdirən video görüntüləri təqdim edirik.